sen Allah. Olsun, olsun, olsun. Böyük hanım necədir, balacı hanım necədir? O nərbəsli xamı gördüm lan başda. Sənin canısı elə arıqlayıb, imam cüzəsini oxşayıranı, elə yardım gəldi. Olsun, olsun, olsun. Sen Allah. Vay, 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 vay. Ağa, badam bacı yenə toylarda balaban çalır. Aa, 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 aa. Biz beybala ne deyir? Qarı yerə soxum böyük ağanı. Hə, adı Dəngüldür, Bahadırın payıdır. Həri. Ağa, ürkəri işləyir. Aldı. Nə? Sen Allah. Ağa. Şükür Allaha. Sağ əl almayanların başına. Daha bürcəlli qalanlı bir yanma olmaz. Biz balağa. Hə, balağa. Hə. Sen Allah. O illər Bəhram, Bəhyəttin. Hamısı toydaydılar. Hamısı toydaydılar.